الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. Ben her el bu sözleri deyirəm, kaş, doğrudan da kaş olardıq Kərbəlada indi. Döyüşdə şəhid olmasaq da, heç olmasa, indi orada olardıq, xanım Zeynəbə kömək eləyərdik. Uşaqlar üçün çox çətin idi bu gecə. Adama qəribə qəm çökür, çünki bu gecə qəm çökmüşdü uşaqların ürəyinə. O qəm bizə də sirayət eləyir. Çadırlar dairəvi idi, bilirsiniz, dairəvi. Arxadan qaçmaq yeri yox idi. Düşmən deyib biz hücum eləyəndə uşaqlar bizə tərəf gəldilər ki, görəsən bunlar kimdir? Uşaqlar görməyiblər, öyrəşməyiblər, bu vəhşilərdən görməyiblər həyatlarında. Onlar deyir, hücum eləyəndə uşaqlar deyib bizə tərəf gəldi, özü namərd özü danışır. Özü danışır. Deyir, gəldilər bizi qarşılamağa, biz qamçı çıxartdıq. Bir ikisini deyib bərk vurduq, uşaqlar deyib qorxdu, qaçmağa da yer yox, hamısı pənah apardı Həzrəti Zeynəbə. Hamısı Həzrəti Zeynəbə pənah apardı. Bilmirəm, xanım Zeynəb neynirdi o qədər yetim uşağının əlində, necə sakitləşdirirdi. İmam Hüseynin qızlarından birinin adı da Fatimə idi. Fatimə bint Hüseyn deyir, mən qaçırdım, qamçı ilə məni vurmağa başladılar. Ya Resulallah, gəl gör uşaqları, bu balaları, bu neynirlər Kərbəlada. Deyir, qamçı ilə vurdu, bir qamçı başıma dəyəndə mən özümdən getdim, yıxıldım yerə. Özümdən gedəndə gözümü açdım, bibim Zeynəb alıb mənim dizinin üstünə. Tarixdə bu yazılıb. Alıb dizinin üstünə deyir məni, gördüm ki, canlandırım mən danışdıqca. Mənə qamçı vurmaqda davam eləyir o namərd. Deyir, bibim də qamçı gələn səmtə qollarım verir, o səmtə, bu səmtə qollarım verir. Deyir, mən baxdım, ağladım, mənə təsəlli vermək üçün dedi ki, əmmətü ki, mislü ki, qızım ağlama, bibi də sənin kimi döyürlər. Zeynəb döyülməklə onlara təsəlli verir qızlara. Qızlar atlar qabağında qaçır bu gecə, İmam Hüseynin o kiçik qızları. Biri deyir, ata çağırır, biri əmi çağırır, biri qardaş çağırır, nalələri səhraya yayılıb uşaqların. Düşmən deyir, gördüm bir uşağın ətəyi yanır. Allah, hansı ürək dözər əhl-i beytin bu müsibətlərinə, mən bilmirəm vallahi. Niyə yandırırız əhl-i beytin balaları? Niyə belə eləyirsiniz? Niyə belə eləyirsiniz? Ay özünə müsəlman deyənlər.